Salam, sual vaxtının bugünkü qonağı hərbi ekspert Üzeyir Cəfərovdur. Üzeyir bəy, hoş gəlmişsiniz. Təşəkkür edirəm dəvətinizə görə. Üzeyir bəy, xüsusi xidmət orqanları tərəfindən əməliyyatlar nəticəsində Tərtər istiqamətindəki hərbi hissələrin birində xidmət edən bir neçə hərbi qulluqçuların vətənə xəyanət etdiyi xəbəri yayıldı. Sizcə bu hərbçilər niyə xəyanət etdilər və ya bu əməli törətməkdə nələr səbəb ola bilər? Baş vermiş hadisə sözsüz ki, hər birimizi narahat edir. Azərbaycan cəmiyyəti üçün bugün bu sualın cavabı həddindən artıq maraqlıdır ki, nədən bu baş verdi və niyə baş verdi? Onu qeyd edeyim ki, çoxdandır, yəni belə bu tip məlumatlar yox idi, amma 1-ci Qarabağ müharibəsi vaxtında da yəni belə hallar olub. Elə ötən həftələrdə Ermənistan cəmiyyətini də belə bir məlumat yəni dolaşdı ki, Ermənistan silahlı qüvvələrinin bir neçə zabiti, hərbi qulluqçusu həm Türkiyə, həm də Azərbaycan xeyrinə cəsusluq etdiyinə görə yəni məhkəmə qaydasında mühakimə olunub. Yəni düşmən ordusunda da var, bizdə də var, olub var və yəqin ki, olacaq. Çünki bu elə xüsusi xidmət orqanlarının işinin də əsas belə deyək, qayəsi ondan ibarətdir ki, bu tip məlumatları açıqlasınlar, daha doğrusu araşdırsınlar və bunun gələcəkdə təkrarlanmaması üçün yəni açıqlasınlar. İndi məlumat açıqlanıb, sadəcə bizə bir balaca səbr etmək qalır. Yəni istintaq yekunlaşandan sonra artıq konkret kimin təşkilatçı, kimin isə icraçı olması bilinəcək. Sözsüz ki, yəni bu qədər yəni şəxsi heyətin vətən xaini olmasını mən əsla düşünmürəm. Sadəcə olaraq baş vermiş hadisə ilə əlaqədar saxlanılan şəxslər ətrafında iş aparılır. O iş yekunlaşandan sonra düşünürəm ki, bu qrup, yəni bir neçə 10 nəfər yox, yəni ki, bir neçə nəfər olacaq. Sadəcə, bilirsiniz, ümumiyyətlə, yəni ümumi qaydadır, düşmənlə təmasda olan şəxsin eyni zamanda öz əskər yoldaşları və yaxud da komandirləri ilə mobil telefon və yaxud da ki, digər vasitələrlə təması olub, onların məsuliyyət dairəsini müəyyənləşdirmək üçün həmin şəxslər saxlanılıb. Artıq bildiyim qədər yəni azad olunanlar da var. Hətta digər yəni bu prosesə cəlb olunan şəxslər də var. Dünən ya sırağa gün, yəni aldığım məlumat ondan ibarətdir ki, artıq kiçik komandirlər yox, bir qədər belə deyək də tağım bölük səviyyəsində yox, artıq tabor səviyyəsində də bəzi zabitlər bu proseslərə cəlb olunurlar, yəni onlardan müəyyən izahatlar alınır, məsələlər araşdırılır. Məhkəmə qərarı olmayınca, yəni bilirəm ki, indi hörmətli tamaşaçıların da tarixlərinin tamaşaçılarının ümumiyyətlə bugün çoxlarının İctimaiyyətin, cəmiyyətin marağında olan bir şeydir. Niyə adlar yəni açıqlamır? Mən hesab edirəm ki, düzgün olaraq yəni adlar açıqlamır. Çünki təsəvvür edin ki, bugün əgər məni saxlayırlarsa, sabah bu öz təsdiqini tapmırsa, sonraki prosesdə bilirsiniz çox çətin olacaq. Yəni insan hələ belə deyək, şübhəli şəxs qismində o demək deyil ki, yəni bu artıq təqsiri yəni sübuta yetirilib. Hüquqi prosedurlar var, təqsirsizlik prezumpsiyası var. Ona görə səbirli olmaq lazımdır. İctimaiyyəti başa düşürəm. Amma eyni zamanda ictimaiyyətin bəzi nümayəndələrinin də sosial şəbəkədə yəni bunu son dərəcə çılpaqlığı ilə müzakirə etməsi. Dünən mən yəqin ki, bugün bəzi yoldaşlarla bu mövzunu danışacağım. Dünən axşam saatlarında yəni sosial şəbəkələrdə bəzi yoldaşlar lazımsız müzakirələr açmışdı. Yəni düşmənə verilə biləcək yersiz belə deyək, bəzi məlumatlar müzakirə olunurdu. Hətta orada çox maraqlıdır ki, bu müzakirələrə fotosu olmayan, yəni hansısa Azərbaycan adı ilə, mən bilirəm ki, bunu 100% yəni Ermənistan xüsusi xidmət orqanları ilə əlaqəsi olan adamlardır ki, hətta təsəvvür edin ki, generalın adı çəkilir, hansısa birləşmənin və yaxud da ki, hərbi hissənin komandirinin adı çəkilir. Bu adam deyir ki, o kimdir? Yəni, hiss olunur ki, əgər bu məsələnin içində olan adamdırsa, o biləcək ki, məsəl üçün, bu konkret filankəsdir ya filankəsdir. Demək, saxta profilə provokasiya. Sözsüz, sözsüz. Ona görə də mən deyirəm ki, son dərəcə ehtiyatlı diqqətli olmaq lazımdır. Mən bu hadisələr başlayanı, yəni ki, Talk TV-nin
tamaşaçılarının da sizin de məlumatınız var ki, sosial şəbəkədə və mətbuat vasitəsində həm bəzi məsələlərə münasibət bildirdim. Eyni zamanda yəni bu hadisələrin detallarına qədər məlumatım olduğuna görə müraciət elədim ki, bir qədər səbir nümayiş etdirmək lazımdır. Əlbəttə ki, hər birimizə ağrıdır ki, torpaqlarımızı işğal edən Ermənistan silahlı qüvvələrinin və ya da ki, xüsusi xidmət orqanlarının əməkdaşlıq edən insanlar kimlərdir, bu vicdansızlar, belə deyək də, vətənə xəyanət yolunu tutmuş insanlar kimlərdir, bunları nə məcbur eləyib ki, yəni bunlar əməkdaşlığa razılıq veriblər. Və bir daha, yəni onu qeyd eləmək istəyirəm ki, düşünmürəm ki, hansısa bir Ermənistan xüsusi xidmət orqanlarının əməkdaşı gəlib tərəflərin mərkəzində hansısa bir iş aparıb. Bu sadəcə ola bilsin ki, sosial şəbəkələr vasitəsilə və yaxud da ki, deməli, mobil rabitə vasitəsilə. Onu da qeyd edeyim ki, ötən ilin aprel hadisələri zamanı, yəni o baş vermiş məlum hadisələr zamanı, mən hadisələr yekunlaşandan sonra, yəni itkilərimizlə bağlı mən belə bir fikir səsləndirdim və bugün də o fikri bir daha təkrarlayıram ki, baş vermiş hadisənin təhlili aparılmalıydı. Hər bir komandir apardığı döyüş əməliyyatının uğurunudur və uğursuzluğunu da təhlil etməyə borcludur. Yəni, bu onun vəzifə borcudur. Uğurun səbəbi nə idi? Yəni, gələcəkdə onu bir qədər də genişləndirmək. Uğursuzluğun yəni, səbəbi nə idi ki, nədən bu itki baş verdi və yaxud da ki, hansısa proseslər baş verdi? Mən hesab edirəm ki, bu günləri xüsusi xidmət orqanlarının həmin ifşa elədiyi o bir neçə nəfər və onun ətrafında olan şəxslər ola bilsin ki, 2016-cı il məlum aprel hadisələri zamanı müəyyən belə deyək, xidmətlər göstəriblər. Yəni, əlbəttə ki, maddi maraqlar çərçivəsində düşmənin mənafiyinə xidmət edən hərəkətlər eləyiblər. İndi sözsüz ki, mobil rabitəmi vasitəsilə, o cümlədən Azərpoç vasitəsilə, o cümlədən dövlət sərhəd xidməti vasitəsilə bu müddət ərzində həmin hərbi hissə və onun ətrafında olan saxlanılan şəxslərin özlərinin, yaxın qohumlarının yaxın ölkələrə, yəni Rusiyaya, Türkiyəyə, İrana və yaxud da ki, digər ölkələrə gediş-gəlişi, yəni yazışmalar, bunlar hamısı çox ağır bir prosesdir, ağır bir yükdür, amma onun ətrafında mən bildiyim qədər iş aparılır. Yəqin ki, yaxın zamanlarda bu işlə əlaqədar artıq bilirsiniz ki, Baş Prokurorluq, Dövlət Təhlükəsizlik Xidməti, Daxili İşlər Nazirliyi, Müdafiə Nazirliyi ilə bir yerdə məlumat yayıblar və bunun davamı gəlməlidir. Maraqlı bir nüansa da toxundunuz, yəni hətta bu işdə mülki vətəndaşlar da iştirak ediblər. Mən bir şey qeyd edeyim ki, indi hər kəs ordudan, yəni soruşur ki, niyə bu baş verdi, amma orada mülki şəxslər də var. Mən bunu demişdim və bugün də bir daha təkrar edirəm ki, hər şeyi ordunun üzərinə atmaq insafsızlıqdır, yəni düzgün deyil. Təsəvvür edin ki, 18-20 il mülki həyatda müəyyən vərdişləri olan, müəyyən hərəkətləri olan bir cavan insan ordu sıralanına gəlir. Nə dəyişir? Yeganə dəyişən onun geyimidir, mundiridir. O mundir onun xarakterin, hərəkətlərini dəyişmir. Və qısa bir müddətdə bu insanın hərbi xidmətə uyuşması, adaptasiyası deyirlər. Adaptasiyası əgər normal keçmirsə, bu çox çətin bir məsələdir. Təsəvvür edin, komandir bilmir ki, döyüş hazırlığı ilə məşğul olsun və yaxud da ki, həmin o belə deyilir, intizamsızlıq eləyən insanla məşğul olsun. İtaliya elə gətirib ki, mən özümü də oradan da xoşbəxt sayıram ona görə ki, baxmayaraq ki, ixtisadçı, hərbi jurnalistəm, amma Qarabağ müharibəsinin ən ağır dövründə döyüş briqadasının, yəni Füzuli döyüş briqadasının komandir mavini, yəni tərbiyəvi işlər üzrə, şəxsi heyətlə iş üzrə komandir mavini vəzifəsində xidmət keçdim. O dövrü də gördüm, sonra ateşkəs dövründə, geri gəlmişən sabah ateşkəsin növbəti il dönümüdür, yəni 12-si may. Deməli, ateşkəsdən sonra da Bakının yaxınlığındakı hərbi hissələrin birində təlim briqadasında bir neçə min şəxsi heyəti olan hərbi hissədə mən əskərlərlə təmasda oldum. Onların içərisində hər cürəsi var. Bugün Azərbaycan cəmiyyətində hansı tip insanlar varsa, narkomanı da var, oğrusu da var, doğrusu da var, tərbiyəlisi də var, üzr istəyirəm, tərbiyəsizi də var. Yəni, əgər o xidmətə gəlirsə, elə xidmət ona dərhal dəyişmir. Ona görə də, bilirsiniz, hər bir əskərlə, yəni biz deyirik, niyə bu baş verir? İradəsi, görürsünüz, o məlumatda da göstərilib, iradəsi zəif olan var. Müəyyən maddi ehtiyacları olan insan var ki, onu pul müqabilində və yaxud da ki, müəyyən məsələlər, yəni şirinlikləndirmək yolunu nəyəsə cəlb eləmək olur. Yəni, belə insanlar olub, var və olacaq. Ermənistanda da bu günləri Azərbaycanın uğurlarını, Azərbaycanın inkişafını görən o qədər insanlar var ki, özünüz bilirsiniz ki, bir neçə ay bundan qabaq Azərbaycana gələnlər də oldu, yəni ictimai fəallar da oldu, o süt platforması deyilən proqram çərçivəsində gələnlər də oldu, gedənlər də olur. Bir sözlə, yəni ordu da əlbəttə ki, ordu elə bir həssas yerdir ki, hər birimizin
güvenç yeridir, umacağımız bir yerdir. Yani orduda bu baş verdiğine göre, yani bugün biz yani hamımız təəssüfləniriz, əsəbləniriz, əsəbləşirik, qəzəbləniriz. Bu da təbii bir prosesdir, yani insanın hisslərdir. Ama xüsusən yani o gənclərə mən müraciət edirəm. Yani gənclərimiz bir qədər səbirli olsunlar. Yani sosial şəbəkələrdə tənqidi mən normal qəbul edirəm. Yani tənqid her zaman, yani eğer cəmiyyətin xalqın inkişafını istəyirsə normal tənqid olmalıdır. Tənqid bizsiz tənqid ve özünə tənqid çok vacib elementdir. Ama təhqiri mən heç vaxt qəbul edə bilmirəm. Çünki bizsiz Azərbaycan silahlı qüvvələrinin bir nəfər şəxsiyyətinin belə deyildi, şəxsiyyətdən bir nəfərin hərəkətini bütövlükdə orduya sanki bir faciə baş verir. Yani bu gündəlik həyatdır. Buradan mən başa düşürəm. Yani bu baş verən hadisə hər birimizin belə deyildi, mənliyinə toxunur, bizim incidir, bizə belə deyək, torpaqlar işğal altında olan bir toplum kimi, bir cəmiyyət kimi təsir edir. Amma bu o demək deyil ki, ordunun hamısını belə deyək, təhqir eləmək lazımdır. Eləmirlər. Yəni, amma bəzi belə deyək, o dəliqanlı gənclərimiz var ki, asmaq lazımdır, kəsmək lazımdır, nə bilim, onları az qala Azərbaycandan ailəlicə sürgün eləmək lazımdır. Bayağı aprel hadisələrini xatırlatdınız. Yadınızdadırsa aprel qələbəsindən sonra bəzi xəyanətlərin olduğu şayələr də yayıldı. Evet. Amma sosial şəbəkələrdə, saytlarda da belə bir məlumat da dərc olundu ki, deməli, hətta hüquq müdafiəçi Qurban Məmmədov da öz açıqlamalarında qardaşı oğlu Rasim Məmmədov şəhid düşmədən öncə ona verdiyi bəzi məlumatları mətbuatda açıqlaması bu şayələrin həqiqətən də olduğu, həqiqətən də belə bir hadisələrin olduğu ehtimalını artırır. Bəs əgər belə bir nüanslar varsa, yəni ki, söhbət gedir xəyanətlərin və yaxud da müəyyən informasiyaların düşmən tərəfə ötürülməsi varsa, var idisə, Müdafiə Nazirliyi niyə bu tədbirləri öncədən görmədi? Mən Müdafiə Nazirliyinin əvəzinə cavab verə bilmərəm, amma vicdanım da yol verir. Uzun illər başa düşdüm. Yəni, Müdafiə Nazirliyinin mərkəzi aparatının zabiti olmuşam. Bugün də özümə yəni əskər kimi sayıram, baxmayaraq ki, yüksək rütbəli bir zabitlərdən biriyəm, yəni ehtiyatda olan. Mən hesab edirəm ki, bu məsələdə, yəni bayaq ki, o sözü yenə də təkrar etməyə məcburam ki, insafsızlıq etmir. Yəni Müdafiə Nazirliyini mən müdafiə eləmirəm. Sadəcə Müdafiə Nazirliyini, hər şeyi Müdafiə Nazirliyinin üstünə atmaq da düzgün deyil. Bayaqları siz haqlı olaraq qeyd elədiniz ki, tutulan şəxslər arasında mülki şəxslər, saxlanılan şəxslər arasında mülki şəxslər də var. Axı bu mülki şəxslərin belə deyək də davranışını nəzarət edən belə deyək daxili işlər orqanlarının əməkdaşları var. O Uçaskova dediyimiz yoldaşlar var. O cümlədən Dövlət Təhlükəsizlik Xidmətinin müvafiq qurumları var. Bələdiyyəsi var, icra nümayəndəsi var. Bu orduda komandir. Bilirsiniz, komandirdən hamı çox şey tələb edir. Mən bilirəm, mən komandir mavini olaraq baxmayaraq yenə də deyirəm ki, bilirəm ki, komandirdən bilirsiniz, ölkənin müdafiəsi və təhlükəsizliyi bu komandirlərin, bu əskərlərin çeyni üzərindədir. Biz nə qədər belə deyək, tənqid deyiləsək, bu tənqid yəni ona yönəlib ki, bizim ordumuz saf olsun. Çünki orduda o dediyiniz negatif hallar olacaqsa, Allah göstərməsin. Yəni bu, bilirsiniz, ağacı içindən qurdu yeməyə bərabər yəni bir haldır. Yəni baxırsan, görürsən ki, saf ağacdır, amma bir güclü külək əsən kimi ağacı, necə deyirlər, böyrü üstü aşırdı, deməli, içərisini qurdu yiyib. Ordu da belə deyil, orduda hər hansı bir negatif hal varsa, o mütləq şəkildə özünü göstərəcək. İndi bayaq dediyiniz məsələyə qayıtmaq istəyirəm. Yəni, o aprel hadisələri vaxtı, ümumiyyətlə, yəni, heç kim demir ki, ordumuz idealdır. Dünyanın ən inkişaf eləmiş yüzilliklərlə tarixi olan Amerika ordusunda, özünüz bilirsiniz ki, Əfqanistanda, İraqda, digər yerlərdə, baxın, görün nələr var. Yəni, insani dəyərlərə yaraşmayan hallar var. Qardaş Türkiyədə, Rusiya, nə bilim, Ukrayna, hara baxırsınız? Heç kim deyə bilməz ki, onun ordusu idealdır. Amma nəzərə alsaq ki, Azərbaycan Silahlı Qüvvələri müharibə apara-apara formalaşır. Sözsüz ki, onun fəaliyyətində müəyyən ciddi məsələlər var ki, onlar mütləq mənada aradan qaldırılmalıdır. Kadrların təyinatıdır, digər-digər məsələlərdir. Yəni, o məsələlərə biz xüsusən yəni, diqqət yetirməliyik. Bir şey də qeyd edeyim ki, bilirsiniz ki, ümumiyyətlə hərbi qulluqçulara xidmət dövründə bu mobil, bazı sizin qarşınızda olan planşet mi deyim, mobil rabitə mi deyim, onları qadağan eləyiblər. Bu elə belə deyil, yəni hansısa komandirin və yaxud da ki, generalın nazirinin istəyidir. Bu sadəcə olaraq təhlükəsizlik nöqtəyə nəzərdir. Bilirsiniz, bu günləri biz sizinlə burada studiyada oturmuşuq. Əgər istəsələr belə bir məqsədləri, məramları olsa, bizim burada nə danışdığımız hələ studiyadan yayılmamış, yəni bizə çox rahat şəkildə bizi dinləyə də bilərlər.
Hətta biz bunu dəfələrlə qeyd eləmişik ki, bəzi gənclər bilmirlər ki, adicə mobil telefon söndürülmüş vəziyyətdə hətta onun nə danışdığını dinləmək mümkündür. Dinləmək mümkündür. Yəni bilirsiniz 21-ci əsr texnologiyalar əsridir. Yüksək texnologiyalar vasitəsilə bu günləri adicə tük qanlığında olan belə deyək də aparatlar var ki, onlar həm danışığı ötürürlər, həm onlayn rejimində biz bu dəqiqə biz Amerika ilə canlı ünsiyyət qura bilərik. Bir neçə il bundan qabaq bu bəlkə də bizə xəyal kimi görünürdü ki, bu mümkündürmü? Amma bu günləri bu mümkündür. Ona görə də cəbhə bölgəsində xidmət edən hər bir əskər, biz bəzən deyirik ki, bu aprel hadisələrinə toxundur. Mən yəni fürsətdən istifadə edib bir məqamı deyim. Çox təəssüfləndim, yəni bizim o cür qeyrətli oğullarımız, zabitlərimiz getdi. Amma çox təəssüfləndim bir şeyə ki, yəni bəzi boşluqlar oldu. Artıq hadisə baş verib deyə o boşluğun biri mən deməliyim. Deməli, düşmən arasına getmiş zabitimizin üstündə heç bir halda mobil rabitə olmamalı idi. Təsəvvür edin ki, ən yüksək texnologiyalarla, yəni onların harada olmasını müəyyən elədilər. Biz Dilqəm, Şahbaz, bir də ki, Allah rəhmət eləsin, Həsəndən danışırıq. Həsəni ermənilər qətliyə yetirdilər, amma iki vətəndaşımız, soydaşımız oradadır. Yəni, erməni girovluğundadır. Onları düşmənə verən, məhz onların üstündə olan o mobil rabit olur. Yəni, bunu biz bilməliyik, qulağımızda necə deyirlər, o sırğa kimi asmalıyıq ki, müharibə ən xırda belə boşluğu bağışlamır. Bəzən əskərlərimiz olur ki, bir baxım, görüm orada vazgen neyinir. Baxmaqla snayperin ateşinə, bilirsiniz, ateşinə tuş gəlməyə eyni zamanda olur. Təsəvvür edin ki, döyüş bölgəsində ən xırda detallara fikir vermək lazımdır. Adicə, belə deyək, əskərin gəzdirdiyi o kakarda deyirik də, fərqləndirmə nişanı. O, əgər düşmənin, snayperinin, belə deyək, ateşinə gəlirsə, yəni, ondan yayılmaq mümkün deyil. Aprel hadisələri zamanı spike deyirdilər, yəni tank əleyhinə raket. Biz gizlətmirik, biz onu İsraildən almışdıq. Biz, yəni, ermənilərə qan ağlatdıq həmin o döyüşlər vaxtı. Yəni, erməni tankı elə o aparatın, belə deyək də, o qurğunun nişangahına, tuş gələn, istəyir harada gizlədirsən gizlət. Mümkün deyildi, yəni ondan yayılma və ermənilər də, yəni spike adı gələndə özlərinə, belə deyək, yer axtarırlar, amma ondan yayılma mümkün deyildi. Çünki o ən müasir silahlardan biridir və bu günləri Ermənistanı, belə deyək də, vəlvələyə salan da odur ki, Azərbaycan, baxın, dünənləri biz sizinlə danışırıq, dünən İtaliyadan Azərbaycan Müdafiə Nazirliyi yeni bir təyyarə alıb, yəni təlim təyyarəsidir, inşallah onun döyüş variantı da olacaq. Biz Pakistandan gizlətmirik, öz silahlı qüvvələrimiz üçün yeni silahlar alırıq, təyyarələr inşallah olacaq, digər müasir silahlarımız var, bizim hər şeyimiz var. Sadəcə olaraq bu bayaq haqqında verilişin əvvəlində dediyimiz hallar olmasa daha yaxşı olar. İnanam ki, inşallah tez bir zamanda istintaq işini yekunlaşdıracaq. Hər kəsin məsuliyyət dairəsi müəyyənləşdiriləcək. Kim bu işdə birbaşa təşkilatçıdır? Yəni, ona heç bir halda bəraət ola bilməz. Mən bunu demişəm, deyirəm, yenə də deyirəm. Çünki bunu bizə şəhidlərimizin ruhu bağışlamayacaq bunu. Azərbaycan cəmiyyəti, ümumiyyətlə, normal bir cəmiyyət heç vaxt vətəninə, xalqına, dövlətinə xəyanət edən şəxsi bağışlamayacaq və mən inşallah, yəqin ki, belə bir imkanımız olacaq, inşallah gələcəkdə Talk TV-nin ekranından biz artıq o cinayətkarların niyə bu yola düşdüyünü, yəqin ki, həm istintaq prosesində, həm də ki, məhkəmə prosesində biləcəyi səbəblər də bəlli olacaq, bunları buna vadar edən məsələlər də aydınlaşacaq, heç nə qaranlıq qalmayacaq. Yəni, hər bir qaranlıq məqama işıq salınacaq və inşallah biz xoş bir əhvalla həm tamaşaçılara, həm də cəmiyyətə bu məsələləri çatdıracaq. Amin. Amin. Siz bayaq nümunə kimi başqa dövlətlərin, başqa ölkələrin hərbi qurumlarını müsaadə çəkdiniz. Məsələn, Türkiyədə. Türkiyədə də belə bir xəyanət faktı oldu və onun təşkilatçılığı, hətta general da olsa belə həbs olundu. Bəli, komandanlar, generallar həbs olundu və əgər bizdə də belə bir şey, fərz eləyək ki, var həqiqətən də xəyanət və 40-dan 50-dən çox adam bu işdə iştirak edib və onun təşkilatçıları, yüksək səviyyədə generallar filan da ola bilərmi Azərbaycanda? Bir mənalı olaraq deyirəm ki, yəni üzərimə o məsuliyyəti götürüb deyirəm ki, mən ən azından, yəni polkovnik leytinantdan yuxarı orada kimisə təsəvvürümə gətirə bilmirəm. Yəni polkovnik leytinant bayaqları tabor komandiri vəzifə kateqoriyası bizdə polkovnik leytinantdır belə götürəm. Yəni ola bilsin, yəni tabor səviyyəsindən yuxarı çıxmağı mümkün deyil. Bilirsiniz necədir?
O bulanık suda balık tutmaq məsələsidir. Yəni bulanık suda balık tutmaq asandır. Balaca bir məhdud dairədə ola bilsin 3-5 nəfər, 10 nəfər arasında nə isə danışıb, kimisə nə isə maddi cəhətdən və yaxud da ki digər formada şirinlikləndiriblər. Və yaxud da ki əksinə də ola bilər. Mən elə sizin mənə verdiyiniz fürsətdən istifadə edib bir müharibə vaxtı bir epizodu danışım. Buyurun. Yəni bu Qarabağ müharibəsi vaxtı. Bizdə mənim xidmət elədiyim hərbi hissədə, Füzuli hərbi hissəsində deməli bir zabit vardı, Mayor Azər Aslanov. Artıq onun haqqında məhkəmə qərarı olduğuna görə, qanun qüvvəsinə mindiyinə görə mən o adı çəkirəm. Yəni bu şəxsin anası ermənilər tərəfindən girov götürülmüşdü. Və bu zabit anasını girovludan xilas etməkdən ötürü, yəni düşmənin xüsusi xidmət orqanları tərəfindən əməkdaşlığa cəlb olunmuşdu və anasının xilası naminə o düşmənlə əməkdaşlığa razılıq vermişdi və sonradan həm Ermənistana gedib gəlməyi, həm Ermənistan xüsusi xidmət orqanları ilə bəzi məlumatları bölüşməsi, anasının yəni girovluqdan azad olunması üçün bu sonradan çox böyük bir faciəyə, onun özü üçün çox böyük bir faciəyə çevrildi. Mən bir misal gətirdim. Yəni Azərbaycan silahı, müasir Azərbaycanın silahlı qüvvələrinin tarixində baş vermiş bir misalı çəkdim. Və yaxud da ki, bizim əsgərlərimiz vardı ki, yəni zəiflik göstərib düşmən tərəfinə keçdi. Və yaxud da ki, Ermənistan əsgərləri, bilirsiniz bizim telekameralar qarşısında nələr danışırdılar ki, biz orada bezmişik, biz Ermənistanlıyıq, biz Qarabağda döyüşmək istəmirik. Yeri gəlmişəm, onu da qeyd edirəm ki, bugün Ermənistanda əsgər anaları cəmiyyətinin yəni üzvləri çox böyük yəni etiraz aksiyaları keçirdilər. Onlar etirazlarını dilə gətirirlər ki, biz istəmirik ki, bizim övladlarımız gedib hansısa Ser Sarkisyana və yaxud da ki, indi Vigen Sarkisyan, bundan əvvəl Seyran Ahanyan və digər yanlara görə həyatlarını itirsinlər. Bu da çox normal bir şeydir. Çox şükürlər olsun ki, gecdir, amma indi onlar dərk edirlər ki, bizim övladlarımız heç nəyin uğrunda gedib öz həyatlarını itirirlər. Baxın, hələ dünən deməli 3 hərbi qulluqçuları avtomobildə suya düşüblər, ikisinin meydi tapılıb, birinin meydini hələ də axtarırlar, tapa bilmirlər. Yəni, ümumiyyətlə, yəni bu 4 ay ərzində, yəni may ayını hələ hesablamadan, yəni qeyri-döyüş itkilərinin sayı 50-ni keçib. Yəni Ermənistan silahlı qüvvələri. Qeyri-döyüş itkiləri də var. Yəni döyüş yəni itkiləri odur ki, posta ya bizim belə deyək də mövqelərimizi atəş açarkən bizim cavab atəşimizlə məhv edilib və yaxud da ki, minada partlayıb və yaxud da ki, avtomobil qəzasında həlak olub. Yəni baxanda xeyli itkiləri var. Adama sual verirlər ki, bu itkilər nədən ötürüdür? Bizim də itkilərimiz var. Amma bizim oğullarımız, əskər və zabitlərimiz öz vətən torpağının müdafiəsi naminə canlarını verirlər. Biz buna inanırıq ki, Azərbaycan ərazi bütövlüyü nəyin bahasına olursa olsun təmin olunacaq və Azərbaycan belə deyək də, müstəqilliyini əldə edəcəyi sərhədləri çərçivəsində öz ərazi bütövlüyünü və suverenliyini tam şəkildə təmin edəcək. İnşallah təkil olsun. Təşəkkür edirəm, gəldiyiniz üçün minnətdaram. Mən də sizə təşəkkür edirəm bu vacib məsələyə diqqəti ayırdığınıza görə. Çünki bu günləri cəmiyyəti ən çox narahat edən məsələlərdən biri də budur. Buna diqqət ayırırsınızsa, yəni müəyyən marifləndirmə işi aparırsınızsa, bunun özü çox böyük bir vacib hərbi vətənpərvərlik addımıdır. Buna görə də sizə və kollektivinizə təşəkkür edirəm. Buyurun, çox sağ olun. Sağ olun.